Vaxt var idi, mən ora aşağı yuxarı 170-180 kilometr yoldur. Mən ora 6 saata getmişəm maşınla. 6 saat. Amma indi 2 saata, 2 saat yarıma gedirəm. Bu nədir? Abadlaşdırma aparılıb, yol çəkilib, infrastruktur qurulub. Bütün sahələrdə, Bakı şəhərinin özündə, daxilində, yəni hətta görürsüz yavaş-yavaş artıq Bakının qıraqlarına doğru yolların abadlaşdırılması, ümumiyyətlə abadlaşdırma işləri. Yəni xeyli şeylər dəyişib. Ondan savayı, korrupsiya, rüşvət məsələlərində görün nə qədər dəyişiklik var. Yaxud polislə bağlı mən misal çəkirəm. Məsələn, 2003-cü ilin 16 oktyabrında, yəni seçkidən bir gün sonra o azadlıq meydanındakı mitingdə vəhşicəsinə polis məni döyüb. Və bunun mən döyülmə səhnəsinin yox, amma döyüldükdən sonra bədənimin nə gündə olduğunun videosunu indi də saxlayıram. Bütün zolaq-zolaqdır bədənim. Amma indi siz fikir verin ki, mitinglərdə polislər o zorakılığa əl atmır. Mitinglərin dağıdılması, tutaq ki, hansısa bir sanksiyalaşdırılmış aksiyanı dağıdanda hətta əllərində bir silahsız gəlirlər, dəyənəksiz gəlirlər. Çalışırlar ki, insanları itəliyərək, yavaş-yavaş, nəzakətli bir şəkildə. Yəni, o dövrdəki ilə müqayisədə xeyli nəzakətli polisimiz var bizim. Yəni, indiki şəraitdə mənim kimi adamların, tutaq ki, mən qalıb müxalifətdə olsaydım, miting eləmək, piket eləmək problemi olmazdı. Halbuki bizi o vaxtı ölümünə döyürdülər. Yəni, bu dəyişiklik baş verib deyə, mən də deyirəm ki, bax, bunu qeyd eləmək lazım. Bu bir. İkincisi, tez-tez yanlış olaraq, mənə irad tuturlar ki, siyasi mövqeyini dəyişmirsən, partiyanı dəyişmirsən, nə bilim, neyləmirsən. Mən artıq yorulmuşam izah eləməkdən ki, Azər həsrət olaraq ömrümdə heç vaxt, heç bir partiyanın üzvü olmamışam. Yəni, mənim partiya mənsubiyyətim heç vaxt olmuyor. Yeganə siyasi təşkilat komsomol olub, o da 90-cı ilin 20 yanvarından sonra mən biletimdən imtina eləmişəm. Daha doğrusu iki biletim vardı, birindən imtina eləmişəm, biri hələ də qalır. Arxiv üçün saxlamışam. Yəni o demonstrativ şəkildə imtinada mən də iştirak elədim. İkinci bir siyasi təşkilat isə Azərbaycan Xalq Cəbhəsidir. Hərəkat. Quruldu 89-cu ildə. Mən də onun da sentyabr ayında üzv oldum. 91-ci ilin avqust ayına kimi onun üzvü olmuşam. Yəni mənim üzvü olduğum iki siyasi təşkilat olub bu vaxta kimi. Ondan sonra heç bir partiyaya, heç bir siyasi təşkilata hansısa formada mənim bağlılığım olmayıb. Mənim sadəcə siyasi seçimim olub. 2003-cü ildə İsa Qəmbəri prezidentliyə namizəd kimi dəstəkləmişəm. Seçimdir. Seçkidir. Mən bəyan eləmişəm ki, bunu dəstək. 2005-ci ildə Azadlıq blokunun namizədi olaraq siyasi prosesdə iştirak eləmişəm deputatlığa namizəd kimi. Kifayət qədər də samballı bir kampaniya aparmışam. Bugünə kimi 56 saylı Xaçmaz kənd seçki dairəsində hamı xatırlayır o kampaniyanı. Yəni, gözə görünüm. Yəni, bu mənim seçimim olub. Mən hətta 2015-ci il seçkilərində bir siyahı açıqlamışdım. Özüm namizəd olmadım deputatlığa. Deputatlığa namizədlər arasından Pənah Hüseyin kimi, İskəndər Həmidov o kimi adamları dəstəkləmişəm. Bu da seçimdir. Amma 2013-cü ildə prezident seçkisində İlham Əliyevi dəstəkləmişəm. 2018-də də onu dəstəkləmişəm. Bax görürsüz, mən 2013-də İlham Əliyevi dəstəklədiyim halda prezidentliyə namizəd kimi. 2015-də İskəndər Həmidov kimi bir adamı dəstəkləyirəm. Bu, yəni, bilirsiniz, seçkiyə bağlı məsələdir, siyasi kampaniyaya bağlı. Yəni, bu, mənim o adamlar qarşısında öhdəlik götürməyim demək deyil. Mən bu günləri hansısa siyasi lideri dəstəkləyə bilərəm, ona səs verə bilərəm, kampaniyasına qatıla bilərəm, növbəti seçkidə mən tamamən onun əleyhinə gedə bilərəm. Bu, normal bir şeydir. Çünki heç kimin qarşısında öhdəliyim yoxdur. Heç kimin qarşısında gözü kölgəli də deyiləm. Heç kimə də borcum yoxdur. Yəni, ona görə də mən təəccüblənirəm ki, adamlar mənə ittiham eləyir ki, sən niyə bunu dəstəkləmirsən, onu dəstəkləyirsən. Qardaş, bu ölkədə demirik ki, sərbəst seçimdir, azadlıqdır, insanlar öz seçimində sərbəst olmalıdır. Mən də sərbəstəm də. Mən bugün görürəm ki, bugün üçün Azərbaycanda ən uyğun lider İlham Əliyevdir. Alternativi təklif eləyin, müzakirə eləyək. İşlənmiş, zamanı keçmiş liderlərlə iş getmir. Müxalifət adına manipulyasiya edirlər. Bu adamlar bacarmırlar. 2003-ün 16 oktyabrında ölməyə belə hazır olan bizlər idik, çıxmışdıq meydana. İsa Qəmbər üçün. Adam gözə dəymədi. Mən nə etməliyim?